Ağcabəddinin Salmanbəyli kəndində pul qazan lotareyasından udulan 200 min manat üç yaxın dostun ayrılığına səbəb olub. Elçin, Zidan və Cəhandar. Elçindən Zidanın ittihasına görə onlar hər gün birlikdə lotareya alıb. Onun xeyrinə də, ziyanına da şərik olublar. Hətta Cəhandarın atası xaricdə olduğu üçün çox vaxt lotareyanın pulunu Elçinlə Zidan ödəyib. Sonuncu gün onlar yenə birlikdə lotareya alırlar. Zidanın aldığı lotareyanın hər bir az məbləğ də mükafat qazanıb. Sonuncu lotareya isə onların böyük sevincinə səbəb olub. Xeyirnədə, ziyannədə şərik. Çox yer oldu ki, lotareyan burada da pozurduq. 300 manatlıq pozuq eləmişik bir gün. Pozuq 3-cü manata, 10 manata düşdü. 10 manata düşəndə Əhmədli Zədan Vələq oğlu qayıtdı ki, bu 10 manata düşən yerinə birində verir. 1 manat da burdan yazbır. Obşə. Mən də dedim başdır. Verdiyim Əhmədli Zədan Vələq oğlu deyir ki, sənin dəlləxana düşmədi. Keçəy aptekdə pozuq. Aptekdə pozdu gəldi ki, bəs elçin gən 10 manata düşdü. Dedi, "Burda nə hesab var? Mən dedim, "Ərəyəm, Mə, tamamlanla, burda 4 dənə kart var, elə bir-bir verim, yavaş-yavaş apar pos." 4-cünü verdim, getdi, bir üstünə 2 dəqiqə keçmişdi, qışqırışma düşdü. Biz gəldilər ki, 50 minudduq. Ə, nə tər udduz? Dedi biz qəpi ilə alt xana belə ovşə sildim. Siləndə gördüm ki, işarə çıxdı. İşarənin altında oxudum ki, kartda Yazdıq ki, bütün rəqəmlər hamısı uduşdurdu. Deyir, mən də bunların arxasını sildim, hamısının altında 10 min. Lotareyanın bütün xanalarını pozmasalarda onlar lotareyanın böyük məbləğdə pul udduğundan əmin olurlar. Onların sevincinin bu yerində Zidane'ın atasından zəng gəlir. Söhbətdən xəbərdar olduqdan sonra dostlarının üçünü də evə çağırır. Lotareyanın sonuncu xanasını da elə Zidane'ın atası pozur. Məlum olur ki, uduşun məbləği 200 min manatdır. Sonradan isə dostlarım Əhməd ə, Süleymanov, Cahanlar Ətibaroğlu və Süleymanov Elçin İldırımov dedi ki biz də valideynlərimizə görsədək nəysə gəldik, elə burdan arxadan gəldik, ə, kartı verdik buna, girdik bunlara. Ə, Süleymanov Cahanlar Ətibaroğlu dedi ki ə, bəs gözün biriz. Gedirik Elçin görədə, Elçin də valideynləri görsün. Zidanın atası Vəliyağa Lotareyan oğlunun dostlarına verir ki, aparın siz də ailənizə göstərin. Dostların iddialarına görə onlar Cahangirin evinə yollandıqdan sonra münasibətlər tamamilə dəyişir. Bunu zək gəldi, bu keçdi o bir səbəb. Biz də dedik ki, Süleymanov elçiyin, İldırım oğlu və mən. Dedik ki, gedirik, İldırım əm gələ, bəs orada çay zə təzərləyə, sabahlarımızda gedən pulumuzu ala. Dedi ki, o da dedi ki, yaxşı. Gəldik bura, nə isə biz çayzad içdik. Buna zəif vurduq birinci səfər. Dedi ki, qonağımız var, bəs e, gələcəyəm, bir azdan gələcəyəm. Sonra isə zəif vurduq, dedi ki, mən sizə şirniyyat verəcəyəm. Cahangirin lotareyanı götürüb onlarla bölüşməməsi ailələrində söhbətə qarışmasına səbəb olur. Məs bundan sonra elçinin atası hüquq mühafizə orqanlarına müraciət edir. Bəli, mən eşidən kimi bir də qayıtdım evə. Həmin evə dedim Azərbaycan Cəhandar ney yolu dedi bilmirəm. Dedim nə tər anasızdır, nə tə bilmirəm bu uşaq hara getdi? Dedi mən bilmirəm. Ha o nə qarı nə elir? Dedi nə olar? Ta mən də mə, çıxdım, məcbur oldum 102 xidmətinə zəng elədim ki, bu uşaq dayanarsa. Hazırda araşdırmalar davam edir. Bu üç dostdan elçinin atası gənclər arasında yaranı biləcək düşmənçilikdən ehtiyat edir. Bu uşaq evinə girəndən sonra bunun içəridə bir adam da olub. Adını çəkmək istəmirəm. Onun atası mənim Samuel Wood ki, mənim uşağımı bu işdən qutardı ta. Həqiqətən də helvadı. O, o oğlan bu işdən aralaşdı. Bax mən sabahı bilmirəm. Bu gün varam, sabah öləb gedəcəm. Bax bu işlərdən narahatam ki, yəni bu işi xahiş eləyirəm ki, bu iş qaydaya düşsün. Məsələni bir də Cahangirin dilindən eşitmək istədik. Cahangirin anası oğlunun evdə olmadığını, özü isə müsahibə vermək istəmədiyini bildirdi. Suallarımızı isə bir cümlə ilə cavablandırdı. Oğlum lotereyə alıb. O da 200 min manat udub. Bizim o pulu heç kimdən bölmək fikrimiz yoxdur. Məsələ ilə bağlı rayon polis şöbəsində araşdırma davam edir. Haybel Aslan oğlu, Ziya İsmayilov, Nərmin Murad, Apa TV